Ne oldu ne oldu? Kurban olma ayakalarda. Ne olur ayakalarda. Yok ayakalarda. Kurban olma ayakalarda. Dokunma ayakalarda. Bilirsen Murat, narahatım. Burada neyse bir şey var. Son vaxtlarda tez-tez qəribə yuxular gördüm. Bacarıqlı bir adamın köməyinə ihtiyacım var. Bir neçə dəfə yangın yerində olmuşam. Sənətlərə baxmışam. İşi ucu tapmağa çalışmışam. Amma bir şey alınmayıb. Başqa sübut dəlil olmadığı üçün qısa qapanmadır deyib işi tez də bağladılar. Qızanı, nə eləmsin ona? Qalxdı, qalxı yola. Nə qız, nə olur? Güneş, mən bilirdim, bilirdim. Sənin bu ən yaxşılığın, qumarbazlığın başımıza oynaşacaq. De görəm, nə eləmsin Güneş evdən qaçıb? Yaxşı, onda bugün işdən sonra sizdəyim. Gecikməyin ha, yaxşı? Oldu canım, oldu. Öptüm, öptüm. Hələ səndən çox görüşəcək. Heç itirib axtarmırsan bizi. Əvvəllər yenə gələrdin, zəng eləyərdin. Yaddaşın körlanıb deyəsən. Deyirəm, ayısı olmaz. Nə əcəb, qohum, qardaşdan bir uşaq götürüb saxlamamısan. Nə qardaş uşağı? Mən qardaşımdan az çəkməmişəm. Hələ bir onun balasını da götürüb saxlamalıyam. Günəşi görməmsən. Günəş evdə yoxdur bəyə. Yox, bugün səhər evdən çıxanda hələ qayıtmıyor. Sizə kim lazımdır? Siz. Sen kimsin? Bu şekil sende hardandı? Ben Güneş'im. Kardeşinizin kızı. Kardeşimin kızı? Sen burada ne gezirsen? Rayondan gelmişim. Gitmeye başka yerim yoktu. Gel içeri. Deyirəm ki, bu iş güc
Hamını bir-birinə yaddaşdırıb. Qulm əqraba, dost tanış bir-birin ya toyda görürlər, ya da ki Allah eləməmiş hüzürdə. Düz deyirsən canım, düz deyirsən. Bu elə hamımızın yaralı yeridir. Bax mən özüm, neçə vaxtlardır ki ürəyim sizi istəyir. Gəlib görmək istəyirəm, hər dəfə də bir iş çıxır. Sağ ol ki, yenə bugün hamımızı bu süfrə arxasına yıxdı. Belə dostluq rəfiqəlik olar. Hərəmiz qapılmışıq öz evimizə, işimizə, gücümüzə. İş onsuz da qutaran deyil. Elə. Neçə vaxtı Həmidin də mənim də könlümə murğutuş düşmüşdü. Yanında da şah pulavı. Bilirəm, axı xoşlayırsan. Dedim ki, elə yaxşı bəhanədir. Bir stol açım, hamını da çağırım oturaq. Sağ ol canım, səndən var bəyəm. Həmidin bəxti gətirib ki, sənin kimi ürəyi açıq, hər əzaba dözən, evcanlı bir xanımı var yanında. Bu cəhətdən elə mənim də vəxtim gətirib. Yaxşı görək, ay xanımda. Bəs də tərif edir. Deyirəm, bəlkə biraz da yemək yiyək. Acından öldü yiyək. Yiyək, bir-birimizi o qədər gec görürük ki, bir-biri görüşəndə də haradan başlayaq. Demə. Yaxşı. Deməli, yeməkdən qabaq istəyirəm sizi bir-birinizlə tanışayım. Gənc kollegam, çox hörmət elədiyim Murad. Çox gözəl insandır, gözəl oğlandır. Elmirə xanım, Zəmiyyə xanımın çox yaxın rəfiqəsidir. Çox gözəl, tanış olmamıza şadım. Cabbar onun oğludur. Yəni bizim ailənin ən yaxın dostlarıdır. Deyirəm, gəlin bu gözəl ev çaxırınla. Bu tanışlığın salına badələrimizi qaldırır. Hoş gəlmişsiniz. Çox sağ ol. Deyirəm, indi də pulavın dadına baxaq, hə? Mən özüm deyəcəksin. Həmid ayı, boş qabınızı verin, sizin yeməyi çəkin. Bəsdir, yaxşıdır, yaxşıdır, gəl. Ətiri çox sağ ol. Çox sağ ol. Əcəb ətiri var. Zəhmət olmasa. Buyurun. Çox sağ ol. Tatlıdır ya, anacan. Doğrudan. Dahtıdır deyəsəm. Əlamıyorum. Zəngər xanım, əllərinizə sağlıq. Çox tatlı pişirmişsiniz. Nuş olsun oğlum. Deyirəm, pişirəndə də gərək yeməyə bütün məhəbbətini verəsənə. Ona görə də Zərnigarın pişirdiyi yeməyin ləzzətindən doymaq olur. Yaxşı görək. Hə, sən. Nə görmüsən ki? Cabbar, oğlum. Neyinirsən, işlərin necədir? İşlərdir də, Həmid dayı. Səhər gedir, axşam gəlirik. Xalqımızı evlə, mənzillə təmin edirik. Çalışırıq ki, heç kim evsiz qalmasın. Amma elə eləyin ki, gəzməyə də yer qalmasın. Baş üstə. Zarafat bir qırağa, Həmid dayı. Bu, müştərilərlə də işləmək biraz qəliz məsələdir. Hələsinin ağzından bir avaz gəlir. Hər kəsin xarakterini tutmaq çox çətindir. Elədir, əlbəttə. Hərə öz işinin məsuliyyətini daşımaqdır. Mən Muradı niyə çox istəyirəm? Çünki çox bacarıqlı, prinsipial bir oğlandır. Hələ siz onu yaxşı tanımırsınız, indi birazdan tanış olacaqsınız. Hər ona baxanda öz gəncliyim yadılaşır. Cabbar da öz işini biləndir, Həmid. Hamı ilə dil tapmağı bacarır. Amma mən Cabbardan incimişim. Niyə? Son vaxtlar dayısını heç axtarmır. Unudub mənə. Sən nə danışırsan, heç elə şey olar. İşin çoxluğundan az-az görünür, Cabbar. Mən səni başa düşürəm. Bütün gün evdə tək-tənha oturursan. Zərnigar da işə gedəndə... Amma vaxt olan kimi Cabbar mütləq gəlib sənə deyir. Bu onun borcudur. Nə istəyirsiniz uşaqdan? O da yorulur. Cavandır. Dostlarıyla gəzmək istəyir. Mən hamını başa düşürəm. Heç kəsdən də incimirəm. Yaxşı, bağışlarım onu. Bilirsən canım, ağlıma bir şey gəldi. Bütün günü ora-bura qaçırsan. Ev işləri, bir iş, düş, bazar, dükan. Demə. Deyirəm, bəlkə özünə bir köməkçi tapasın. Köməkçi? Yaxşı fikirdir. Düzdür.
yaxşı fikirdir. Bir kız uşağı olsaydı, həm mənə kömək eləyərdi, həm də həmi də hayan olardı. Yoxsa hər gün mən işə gedəndə yarı canım qalır onu dalıca. Zəngər xanım, mən də maraqlanaram, əgər belə bir adam olsa sizə xəbər eləyərəm. Çox sağ olun. Çox sağ olun. Amma Əmidaydan narahat olmayın. Mən özüm tez-tez baş çəkəcəm ki, ona darıxmasın. Çox sağ ol, çox sağ ol Murad. Bugün işe de gitmeyip, biz onunla bahara gidebilir. İlahi, bu ne belaydı ben düştüm. Şimdi ben onu harada aktarım. Bütün kentte bir yavru olacağım. Ay Allah, ay Allah, sen beni bu rüsvaycılıktan kurtar. Sen hansı yüzüne gelmişsin? Güneşten hele hiçbir haber yoktu. Bu senin işindi. Neynem sen onunla? Ben onunla hiç nelemem. Cevap ver! Yalan danışma. Vicdansız. Ben hiç nelememişim. Belki... Ay kız, giç giç danışma. Ben onunla hiç nelememişim. Düzdü dünen biraz içkiliydim. Belki bir kobuz söz demişim. Ben onunla hiç nelememişim. Buna bak, sen benim üstüme niye düşmüşsün? Belki kiminle sen nasıl gələt eləyib, ona göre evden kaçırmış. Danıştığından utan! Hele kızı evden bir dilergin salmış, ona şerd atırsan. Şimdi ben konum konuşunun suallarına ne cevap vereceğim? Ben emanet olan uşağı koruyabilmeli. Ne diyeceksen he? Demesen daha mı bilir ki? Yetim əmə itirən olur. Alçaq! Allahdan qorx! Elə bu sifətlərinə görə bu evə gəlmək istəmirəm. Cəhənnəmə burdan! Ay Allah! Elmira, deyirəm nə yaxşı ki gəldiniz. Kefimiz biraz açıldı. Can. Elmira, danışıb gülürəm. Amma ürəyim narahatdır. Niyə? Son vaxtlar Həmidin vəziyyəti heç xoşuma gəlmir. Nə olub ki Həmidi? Tamam özünə qapanıb. Daha iyi fikirlidir. Düzdür, mənə bildirməməyə çalışır, amma... Ben uşaq deyiləm ki, gecəni də rahat yata bilmir. Elə hey sayıqlayır. Dəfələrlə gecənin bir aləmində qan tər içində yuxudan oyanıb. Heç olmasa adamla dərdin bölüşsəydi, biraz yüngülləşərdi. Əslində dərdin bilirəm. Neçə illər keçsə də o dəhşətli hadisəni unuda bilmir ki, bilmir. Heç bilmirəm, neyiniyim. Deyirəm, bəlkə psixolog yanına geçsin. 3-4 seans keçər. Düz sözümdə çox kömək olur. Nə danışırsan? Həmidə elə şey demək olar. Lap ürəyi partlayar. Narahat olma, hər şey yaxşı olur.
dostum Xəlilova tapşırmışam. Sənədlərin götürülməsində sənə kömək edəcək. Sabahda danışdıracağım bu işi. Narahat olma. Görəydə. Nə bilim. Ah, Cabbar hanı bəs? Deyəsən eyvana çıxdı. Çox sağ ol. Cabbar! Çox sağ ol. Gəl çay iç! Özür istəyirəm. Vacib zəng gəlmişdi. Çay. Məmnuniyyətlə içərəm. Çox sağ ol. Mənim harada yaşadığımı kimdən öyrəndin? Bir dəfə evi yırğış eləyəndə dolabda ünvan yazılmış əzik kağız parçası. Bir də həmin bu şəkil tapdım. Bildiyimə görə sənin rayondakı rəfiqən Sərvinaz Şəfqə xalaya vermişdi. Onda Şəfqə xaladan soruşmuşdum ki, bu kimdir? O da demişdi ki, Bakıda bir bibim var. Elə evdən çıxanda ağlıma ilk olaraq ünvanla şəkil gəldi. Heç kimə heç nə demədən onları götürüb evdən çıxdım. Səndən soruşmayacağım evdən niyə xəbərsiz çıxıb gəldiyini. Böyük qızsan, yəqin ki bir səbəbi var. Amma mənim oralarla əlaqəm artıq çoxdan kəsilib. Sərvinazla da 3-4 ay bundan qabaq Bakıda rastlaşmışdıq. Daha doğrusu, ürəyim sınıb oradakı insanlardan. Mənə elə gəlir ki, orada mənim artıq heç kimim qalmayıb. Bilirəm. Evinizə çağırılmamış qonaq kimi girdim. Amma başqa çarəm yoxdur. Bu böyük şəhərdə özümü elə yalqız, elə tək hiss edirəm ki, ona görə bura gəldim. Mənim qəddar olduğumu fikirləşmə. Zaman məni dəyişdirib. Yaşadıqlarım məni daşa döndərib. Əlbəttə, bunda sənin heç bir günahın yoxdur. Mənim sizə yük olmaq fikrim yoxdur. Nə də düzəninizi pozmaq istəmirəm. Sadəcə mənə kömək eləyin, bir iş, qalacaq bir yer tapın mümkünsə. Heç vaxt ağlıma gəlməzdi ki, nə vaxtsa qardaşım balası mənim qapıma köməyə gəlsin. Nəysə, gedək yataq. Gecənin xeyrindən səhərin şəri yaxşıdır. Sabah bir şey fikirləşək. Gəl.
Sen yersiz at değilsen. Dedim oğlana getmeyeceksin. Dedim hele getmeyeceksin. Dedim hele getmeyeceksin. Kızım, kardeşim daha yoktu. Maşın kazasında öldü. Salam xanım, Cənab Xəlilov yerindədir. Kapitan Murad Əhmədidir. Xahiş edirəm mümkünsə. Hər vaxtınız xeyir, Cənab Polkovnik. Necəsiz? Bəli, mənəm. Həmid müəllim danışıb sizlə deyəsən. Bəli. Nə vaxt gələ bilərəm yanınıza? Vaxtınızı çox almayacağım. Oldu, çox sağ olun. Təşəkkür edirəm. Sen olmaz, keç içeri. Keç. Hoş Sen buyur otağa, ben çay süt gelirim. Sen gelip deyəndə ki, vacib işim var, elə nigaran qaldım ki, fikirləşdim görəsən nə olub. Sən Allah bağışla Şəhla xanım. Sənə də nigaran qoydum. Oho, bu nə sözü? Çox vaxtımı almayacağım. Bu nə sözü danışırsan, ayıs olmaz. Danış görüm nə olub. Dünənki söhbətimiz gerçək olub. Nə söhbət? Nə gerçək olub? Qardaşımın qızı. Heç vaxt ağlıma gəlməzdi ki. Nə vaxtsa qapıma gələcək. O bədbəxt maşın qəzasından sonra oralarla tamam əlaqəm kəsilmişdi. Elə bir unutmuşdum orada olanları. Günəş onda balaca qız idi. Dünən onu pilləkəndə görəndə tanımadım. Böyüyüb. Gör aradan neçə illər keçib. Necə yəni pilləkəndə görəndə? Yəni o sizə gəlib? Hə. Həm də dediyinə görə bir dəfəlik çıxıb gəlib. Burada deyiblər də, dağ-dağa rast gəlməz, insan insana rast gələr. Bir də ki, ayısı olmaz. İnsan heç vaxt keçmişindən ayrıla bilmir. Gece tezi istədi-istəmədi, bir gün qayıdır o illərə. Dünəndən bəri özümdə deyiləm. Elə bilirəm ki, yuxu görürəm. Yaxşı, xeyir ola. Niyə gəlib? Nə bilim, heç nə soruşmadım ondan. Bircə onu bilirəm ki, anasının rəfiqəsi baxırmış ona. Özü də eşitdiyimə görə pis baxmırmış. Öz evladı da yox imiş. Yəqin ki, günəş böyüyəndən sonra yola gedə bilməyiblər. O da bir dəfəlik çıxıb gəlib Bakıya. Bəs indi nə etmək fikrindəsən? Düzə əvvəl hirsləndim. Sonra da bədbəxt taleyim gəldi, durdu gözlərimin qabağında. Sonra da qızın zavallı, yazıq halını görüb ürəyim ağrıdı. Axı, onun nə günahı var? Məni deyib gəlib. Gərək mən ona kömək eləyim də. Müvəqqəti olaraq yanımdadır. İndi deyirəm ki, ona bir iş tapım, bir də bir ev. Birinci ağlıma gələn siz oldunuz, Şəhla xanım.
De ki yoldaşınızdan xahiş eləyəsiz, ona bir iş tapsın. Mən də bir ev taparam, vicdanım sakitləşər. Nə deyim valla? Danışaram yoldaşımla. Kimsəsiz qızdır, Allaha da xoş gedər. Çox sağ olun Şəhla xanım, Allah sizdən razı olsun. Bu nə sözdür ay qız? İnsan insana hansı gün də gərəkdir? Elə bir çiğnimdən yük götürüldü. Çox sağ olun, mən durum gedim. Ay qız, heç olmasa çayvı içərdin. Yox, sağ olun. Vacib işlərim var. Qalxma. Aha, niyə? Ötürəcəm səni. Fikir eləmə, hər şey yaxşı olacaq. Sağ olun, çox sağ olun. Bağışla məni, Şövkət. Bağışla. Sənin bircə gey qızını qoruya bilmədim. Günah mənim özümdədir. Zəifliyə elədim. İndi sən haqq dünyasındasın. Hər şey sənə agahdır. Mən mütləq günəş tapacağım. Ne olursa olsun, tapacağım. Bircə sağ salamat olsun. Hətta günəşin özü ilə gəlib sənə öz aydınlığı da verəcəm. Narahat ol. Sən rahat yat.
Gel kakala. Şefka hala. Şefka hala. Kim daha bala gel. Salam Şefka hala, necəsən? Salam ay kızım, salam. Elə sənin paltarını tikmək üçün oturmuşdum. Ürəyin təmizdir. İşin üstünə gəlib çıxdın. Səhər bir yerə getmişdim. İndi gəlmişəm. Narahat olma. Köklənmişəm, bir şey qalmayıb. İndi maşınlayıb verəcəm. Amma boğazım quruyub kızım. Bir istəkən çay çək sonra. Yaxşı. Onu mən də gözləyərəm. Yox. Darıxma, bu saat gəlirəm. Ay, sağ ol. Takmış olsun. Limon da sal. Bu da benim. Limon da sal. Böyle. Şefka hala, düzünü desem səhər tezden paltara göre gelmemişim. Ben neye göre gelmişim? Akşam da olsa olar. Hı? Yaxşı. Ben neye göre gelmişim? Deyirlər. Ne deyirlər? Deyirlər Günəş evden kaçıb. Onu kim deyir? Başlayın Şefka xala, ne bileyim cemaat danışır. Cemaatın işi gücü yoxdur. Bilmem, belki sözde çıxarıblar. Damdan saman düşdü, deyirlər zaman öldü. İşe baktı o. Ay kızım, Günəş evden niye kaçsın? He? Kəndə gedib, nənəsinin yanına. 5-10 gün ona qulluq eləyib gələcək. Qoca arvaddır da. Ona da bir qulluq lazımdır. Sən boş-boş şeylərə qarışma. Çayını iç, soyutma. Elə mən də az qala inanmışdım. Ah, paltarın hazırdır. Hazırdır. Bu da sənin paltarın. Başımız qarışdı söhbətə. Bir paltarı geyindirmədim ki, görüm... Ərək əksik yeri var ya, yox. Al giyin. Giyinin baxımda. Əgər zəhmət olmasa bir dənə təzələyərdin də bura. Sənin o işin nə oldu? Heçsin, getdim də ora. İşdi də, ora qaçırılır. Dən qəşən qəlyan cəldərsən də biz. İşləyirik də, şükür Allah. Sənin işlərinizi gedir. Belə də, yavaş yavaş. Biznesi qoyan qırağa. Bir dənə problem var. Dünən də buyur. Elmirə xanım da bütün günü baş beynimi aparır da, bütün günü deyinir. Vaxtında yat, vaxtında dur. Bir işe yara günə. Tiramalı vaxtında yatıb durmağına göy iş düzəlir. Ve xoruz da vaxtında yatıb durur da, nə olsun? Səhər durub görürsən, ya ağac başındadır, ya da hində. Onun için səni çox istəyirəm, bak. Ona yaxçı deyilsin. Elmirə xanımların canımı qutarmağın bir yolu var. O da evlənməyindir sən. Eyyy. Eyyy, deyil yenə. Bilirsən, indiki vaxtda özümə bir gün ağlamaq istəyirsənsə, yağlı papası olan nərdə nazil bir ceyran tapmalısın. Onlar da o de Darıqovu da nə qədər istəsə. Özləri bir himə bənddilər. Bunları bilirik də, güya təzə bir şeydir. Nədir? Bilirsən, bəs nöş eləmirsən? Demirəm ki, ha, hər şeyi nəzarət Elmirə xanım eləyir. Ona da qarışacaq da. İstəyir. Sən də Elmirə xanımı göndər Darıqovuya. Qoyuzu baxıb birini seçsin. Gülməli də, ha? Gəlmişdim göy, istirahat edin. Yaxşı, zarafat elədik də. İndi səni zarafat eləmək olmaz. Nəysə, qəlyanı da çəkərsin. Yəkə oğlansan da. Özü bilədi, hər şey. Nə qədər üçün xeyri yoxdur.
Başa düşmüyor da. Hesabına gelir. Siz de 28 mi? Benim uşağı diyor valla. Hemşeçi kaysetti onun. Kapı da oradan incidi ki. Aa, hara gelirsen. Burnumuzdan getirdin eyvallah. Dayan da bir dakika Gözde. Bura bana söz değil. Hoş geldiniz. Buyurun. Mənə Çingiz müəllim lazımdır. Çingiz müəllimin otağı düz yersiz sağdadır. Çox sağ ol. Gəl. Salam. Şəhlə xanım deyən qız mənəm. Günəş. Deməli günəş sənsən. İlk gündən nə acı bir taleyim var mənim. Hər zaman tənhalıq olub dostum. Həm də mi? Qəlbimin sirrini hey danışdım göylərə. Ümid edib inandım bu dünya. Sırağa günkü hədə qorxuların heç mənim rəyimcə olmadı. Bu qədər vaxtdan sonra sənin yaddaşın heç kimə gərək deyil. Mənim sən elədiklərim də Allah rizası üçündür. Günəş, məni düzgün başa düş. Uzun illərdir ki, mən tək yaşayıram. Artım bu həyata alışmışam. Düzdür, bəlkə də sən mənim yanımda qalsan, hər şey tamam başqa cür ola bilər. Amma mən heç nəyi dəyişmək istəmirəm. Artıq qəbul eləmişəm ki, bu mənim alın yazımdır. Sən arxayınam, Murad. Ən xırda detalları belə gözdən qaçırma. Nəsə bir ipucu olmalıdır. Mən də elə fikirləşirəm, Əhməd dayı. Yanğın söndürənlərdən bilirdi ki, bu ərazidə ikinci hadisədir. 20 il bundan əvvəl də burada belə bir güclü yanğın olub. Özlə polis işçisinin evində. Bəyəm uzun müddətə getmisən? Nə olub ə sənə? Ağalar dayının əlindən qaçmışam. Dayı rayona gəlməyəcəm. Ağalar dayı nə inib sənə? Nə danışırsan? Bəlkə gedim Bakıya. Bibisindən xəbər bilin. Gedə bağlar. Babam, yalvarım. Ged. Günəşim idam.
Güneşsiz eve kayıtma yalvarırım ki. Ele günü bugün git. Allah saklasın. Sen. Sen de hiç bahtın getirmedi kızım.